Salam değerli izleyiciler. Bina Salxızda, Meçid küçəsində, Sultan Makdin yanında, Kanunüstə yaxındı. Əhsəl bir ev yolun qırağında çıxıb satışa. Evlə sizi tanış edeyim. Ev 3 sot içindədir. Evlə sizi tanış edeyim, buyurun. Evin həyəti bu formadadır, değerli izleyiciler. Evin arxasında da yer var. Qəşəng toyuqlar da var burada. Evin arxasında belə bir yer var. Dəyərli izləyicilər, bütün kameraları mövcuddur, yəni yerindədir. 5 daş kürsülüdür. Sanitar qovşaq çöldədir. Bu qonaq otağıdır. Bu bir yataq otağıdır, geniş bir yataq otağıdır. 5-in 4-ə. Və bu ikinci yataq otağıdır. 5-in 4-ə. Geniş yataq otağı. Evimizin mətbəxi də 3-ün 4-ə. Geniş bir mətbəxi var. Təcili ev satılır. Evin qiyməti 37 min. Endirim də olacaq inşallah.